Bakıda artıq bir ilə yaxındır ki, fəaliyyət göstərən Serebral İflic Akademiyası fiziki və əqli problemləri olan insanlara dünya standartlarına cavab verən müasir fiziki müalicə və reabilitasiya metodlarına əsaslanan xidmətlər təklif edir. Müxtəlif yerli və xarici universitetlərdə təhsil almış və təcrübə keçmiş mütəxəssislərdən ibarət multidisiplinar komanda hər bir pasiyent üçün fərdi reabilitasiya proqramını seçərək yüksək nəticə əldə etməni təmin edir. Ergoterapiya və ya akupresional terapiya bir sahə rehabilitasiyadandır ki, orada uşaqların özünə xidmət eləmək və həyat keyfiyyətini yüksətmək bizim hədəfimizdir. Bu yolda tonusu normal eləmək və funksiyaları ələ gətirmək, məsəl üçün gəzmək, oturmaq, fırlanmaq və tullanmaq bizim böyük hədəflərimizdəndir. O cür ki, görürsünüz, bu uşaqda tonus probleminə görə, abduksiyonun əzələlərinin zəifçılığına görə, biz abduksiyonlarına kinzioteyp istifadə edibdir, bel əzələ və torasik zəifçılığına görə biz köməkli edirik ki, oturub qalxmaqdan adi idmanlardan uşaq eləyə bilsin, güclənsin və gəzməyi başlasın. Biz ergoterapiya otağında kiçik motor funksiyaları, məsəl üçün yemək və özünə xidmət eləməyi də uşaqlara öyrədirik. Məqsədimiz xüsusi qayğıya ehtiyacı olan insanların sosiallaşması, fərdi bacarıqlarını inkişaf etdirərək həyat keyfiyyətlərinin yüksəldilməsi, onları cəmiyyətə inteqrasiya etməkdir. Mən Serebral İflic Akademiyasının hidroterapevti Nəsir Baxşəliyev. Serebral İflic Akademiyasının göstərdiyi xidmətlərdən biri də hidroterapiyadır. Bizə müraciət edən serebral iflicli uşaqlarla bərabər biz suyun qaldırıcı gücündən istifadə edərək bu xəstəliklərin müalicəsini aparırıq. Mərkəzimizdə serebral iflicklə yanaşı, bütün nevroloji və ortopedik problemləri olan şəxslərə də reabilitasiya xidmətləri göstərilir. Erkən dəstək xidməti mərkəzimizdə 0-36 ay arası körpələrin problemlərini zamanında aşkarlayaraq, valideynləri bu mövzuda maarifləndirmək və onların da bu işdə aktiv iştirakını həyata keçirməkdən ibarətdir. Körpələrdə hər hansısa bir səbəbdən yaranmış hipotonus, yəni tonusun aşağı olması, motivasiya, öyrənmə və hərəkət problemləri ləngidir. Bu zaman vaxtında qoyulmuş diaqnoz və həyata keçirilən fiziki müdaxilələr, yəni fizioterapiya, sadaladığımız proseslərin sürətlənməsinə səbəb olur. Belə uşaqlarda başını saxlamaq, ətraflarına dirəşmək, çevrilmək kimi hərəkətlər çox çətinliklə baş verir. Bunların vaxtında aradan qaldırılması üçün erkən müdaxilə və erkən fiziki tədavi vacibdir. Pasientlər Serebral İflic Akademiyasına aşağıdakı problemlərlə müraciət edə bilərlər. Böyüklərdə və uşaqlarda bütün nevroloji, ortopedik, revmatoloji problemlər. Bundan başqa, genetik sindromların bütün növləri, autizm, inkişaf mərhələlərində ləngimə, nitq qüsurları və s. Bundan əlavə, mərkəzimizə müraciət edən istənilən yaş qruplarından olan insanlar kognitiv funksiyaları yoxlamaq üçün Denver 2, zəka, yaddaş, diqqət testlərindən yararlana bilərlər. Mən ləqapət Puran Döktürəm.
CF diaqnozlu və yeni doğulmuş uşaqlarda danışmaq və yemaq problemləri müşahidə olunur. Belə uşaqların əzələ xəstəliyinin səbəbindən yaxşı çiynir və uda bilmirlər. Mənim sahəmin əsas işlərindən biri ağzın masajları, PNF metodlarla və ağzın hissiyatını motivasiya eləməkdir. Bununla da biz uşaqların ağzın suyu axmaq, çiynəmək və udmaq problemlərini həll edirik. Serebral İflik Akademiyasında hidroterapiya, sensor xidmətləri də mövcuddur. Hal-hazırda biz CP Akademiyanın sensor otağındayıq. Otaqda müxtəlif duyğu üzvlərinin disfunksiyası olan uşaqların terapiyası aparılır. Burada hal-hazırda iki uşaqla multisensor terapiya aparılır. Yəni, burada həm görmə, həm eşitmə, həm də proprioceptiv duyğu üzvlərindən gələn problemlərlə məşğul olunur. Müəssisədə həm də gün ərzi qayğı mərkəzi fəaliyyət göstərir. Bu xidmət 0-6 yaş arası uşaqlar üçün nəzərdə tutulmuşdu. Mən Behzad Karigər, occupational therapist ya ergoterapist, ikisi də adlanır. Biz ümumiyyətdə sinir əzələ problemləri olan uşaqlarla ki, bizə müraciət edirlər, işləyirik. Gördüyünüz kimi bu uşaqda birinci dəfə bura gələndə oturma, durma, heç biri buralar yox idi. Amma işlədikdən sonra indi diz kontrolun, belin kontrolun ələ gətiribdi və hal-hazırda eləyə bilər özü sərbəst otursun. Və bir də əsmələri var idi, nizamsız əsmə ki, CP-in diskinetik formalanırdı. İndi o əsmələrində qabaqçılara görə çox-çox azaldı. Я Абасова Лейла, детский психолог. Родители часто обращаются к нам с такими проблемами детей, как агрессия, фобии, заниженная самооценка, неуверенность в себе и так далее. Неуверенность в себе – это одна из самых актуальных проблем. Это заниженная самооценка, заниженное представление о себе и о своих возможностях. В терапии данных проблем я использую методику финского психиатра Бена Фурмана. Идея данной методики заключается в том, чтобы представлять проблему в ключе приобретения нового полезного навыка. Детям таким образом интереснее приобретать новый навык, нежели решать проблему. Фатиме 5 лет. Когда мы только увидели с ней 8 месяцев тому назад, она совсем не понимала речь. Она не понимала простых инструкций, не реагировала на имя, не проявляла интереса к совместной игре. Но в процессе занятий, которые мы проводили в игровой форме, она многому научилась. Она стала понимать речь, стала выполнять простые инструкции. У нее появились навыки имитации, которые очень важны для процесса обучения. Она имитирует движения, она имитирует действия с предметами. Она стала реагировать на имя. Наша следующая цель – это обучение ее предметом, чтобы она знала, понимала название предметов, и в дальнейшем, чтобы ее речь развивалась. Это все существенно улучшит качество ее жизни.